د چکمهم ببینیم نسبت به بار قبلی که اینجا بودم چه کار کردیم از اون و پرزنت یکی از بزرگترین تروریست های یهودی رو از صحنه جهان حذف کرد قاسم سلیمانی Səriyyətimiz Şəhət Qasım Süleymanını belə tanıyırıq. Şəhət Süleymani Sepahan generallarından biri idi və rəhbərlik tərəfindən ona tapşırılmışdı ki, Suriyada və İraqda İŞİD terror qruplaşmasına qarşı döyüşsün və məsumların hərəmini mühafizə etsin. İranın sərhədlərinin təhlükəsizliyini təmin etsin, çünki bu iki ölkədən sonra İŞİD-in hədəfi İran idi. Elə əsl hədəfi İran idi. Bəli, bu baş verən hadisələrin ümumi görünüşüdür, amma biz bilməliyik ki, pərdə arxasında nə hadisələr baş verir və bu dahi insan əslində necə böyük bir iş görmüş Vacibdir ki, cəvanlar həqiqətləri bilsinlər. Təəssüflər olsun ki, bəzi mühüm həqiqətlər var ki, əsas medialarda bu həqiqətlər deyilməyib. Əslində işin kim idi və başlarında hansı fikirlər var idi. Dünya masonları İslam inqilabının qələbəsindən sonra çoxlu fikir otaqları təşkil etdilər ki, İslam inqilabının əsl kökünü tapsınlar və onun əleyhinə anti-təbliğatlar yürüdə bilsinlər. İslama zidd olan təşkilatlar bilmək istəyirdilər ki, İmam Xumeyninin bu inqilabı etməkdə hədəfi nə idi və düşüncəsində necə əqidəvi fikirlər var idi. Buna görə də inqilabın əvvəllərində ölkə daxili münafiqləri, kommunistləri və başqalarını qızışdırmağa başladdılar və daha sonra sətam hər növs silahlarla təmin etdilər ki, bu inqilabın kökünü qurutsun. Çünki İslam inqilabının təfəkkürünün bir çox ölkələrə nüfuz etmə təhlükəsinə başa düşürdülər. Və bu zaman Amerikada, İsraildə, Avropada və bəzi Ərəb ölkələrində xüsusi düşüncə otaqları yaratdılar ki, İslam inqilabının əsl hədəflərini dəqiq araşdırsınlar. Nəhayət başa düşdülər ki, İslam inqilabı və onun hədəfləri onların düşündüyündən də çox qarışıqdır. İmam Xomeini bir çox çıxışlarında deyir: Biz ona görə inqilab etmişik ki, İslam bayrağını onun əsl sahibi İmam zamana çatdıraq. Biz inqilab etmişik ki, zuhur üçün şərait yaradaq. Masonlar belə düşünürdülər ki, İmam Xomeini bu cür karizmatik bir şəxsiyyətdirsə, bəs haqqında danışdığı İmam Mehdi gələrsə necə olacaq? Belə buna görə də Saddam İslam düşmənlərinin köməyi ilə silahlanıb işğalçı müharibəni başlatdı. Saddam iddia edirdi ki, 3 gün ərzində Tehranı fəth edəcək. Doktor Macker Brandt Amerikanın mərkəzi kəşfiyyat idarəsinin keçmiş müavini öz kitabında deyir. Amerika mərkəzi kəşfiyyat idarəsində şiiyəliklə mübarizə aparmaq üçün müxtəlif təşkilatlar yaradaraq 900 milyon dollar pul ayırmışdır. Bəli, şiiyəliklə mübarizə. Bəs nəyə görə şiiyəlik? Axı bu şiiələr İslam inqilabından sonra nə etmişdilər ki, onların əqidəsini məhvü üçün bu qədər böyük məbləğdə pul ayırmışlar. Çünki Şiələr İslam inqilabından sonra İmam Məhdinin zuhuruna işarət yaratmaq hədəfi ilə meydanə gəlmişdilər. Şiələr bu inqilabı etməklə öz strategiyalarını dəyişdi və Şiələrin zuhura baxışında yeni bir oyanış yarandı. Sual burada yaranır. Məcə Şiələr inqilabdan öncə Şiə deyildi mi? Məcə inqilabdan öncə Şiələr yox idi mi? Bu böyük məbləğdə pul o Şiələrin məhvi üçün ayrılmışdır ki, axirə zaman bağışları var idi və məhdəviyyət onların əsas işləri idi. Həmin zaman idi ki, İslam inqilabından sonra İran Amerika tərəfindən sanksiyalara məruz qaldı. Səddamə İranın canına saldılar və yüzlər də ölkə daxili münafıqlər, yəni içüzlülər cəryanı yaratdılar və bütün hədəfləri İslam inqilabını yıxmaq idi. Bütün bu baş verənlər məktəviyyət üzərində qurulub. Sekulyar məktəviyyət deyil, ilahi məktəviyyət Amerika Mərkəzi Kəşfiyyat İdarəsi elə işin əvvəlində Şiə sünnə hədis və rəvayətlərini araşdırdı və başa düşdü ki, İmam Mehdi kimdir. Amerika bunun müqabilində yalançı bir Sufiyani yaratdı, Saddam Sufiyanisi. Maker Brand belə qeyd edir: "Biz qısa və uzunmüddətli hədəfləri olan planlar hazırladıq və qərara gəldik ki, Şiələr əleyhinə güclü anti-təbliğatlar başlayaq. Əhlüsünnə və Şiələrin arasında qarşıdurmalar yaratmalıyıq. Beləliklə İran, Amerika və İsrailin hədəflərinə zərbə vura bilməsin və bununla da İmam Mehdi'nin zuhuru gecişsin." Həmin zaman İran'a olan ilk Süfyanı hücumu Səddam olur. Bu zaman Belladeni İmaməhdid simasında cəmiyyətə təqdim edirlər. Amerika mərkəzi kəşfiyyat idarəsinin Əli ilə gedişlər əsasında növbəti yeni bir hadisə yaradılır. 11 sentyabr hadisəsi. Bu hadisədə Amerikanın İraq'a, əslində isə Orta Şərqə girməsi üçün bir bəhanəsi olur. Üçüncü bu torpaqlar İmam Mehddinin zuhur edəcəyi torpaqlardır. Və Amerika İranın bütün sərhəd qonşu olduğu ölkələrdə öz hərbi bazalarını yerləşdirirdi. Həmçinin Amerika İranın bütün ətrafını raketlərlə əhatəyə almışdı. Daha sonra El-Qaidənin içindən İŞİD, Cəfət El-Nusra şəklində daha güclü və təhlükəli bir qruplaşmalar yaradırlar. ISIL forces, including volunteers from Sunni tribes in Anbar province. ISIS is honoring President Obama. He is the founder of ISIS. He's the founder of ISIS. Okay? He's the founder. He founded ISIS. And I would say the co founder would be Crooked Hillary Clinton. They've created ISIS. Hillary Clinton created ISIS with Obama. Created with Obama. Amma bu dəfə qərbli məlumat bazaları dəqiq iş görür. İslam mənbələrinin əsasən orta şərqdə axırıncı zamanda zəhur edəcək ikinci yalançı Süfyanı ordusunu yaradırlar. Masonların düzüb qoşması ilə yaradılan işit və cəfət ünvanlı terror qruplaşmaları İslam hədislərini əsasən İraq və Suriya torpaqlarını ələ keçirməli idilər. Masonların hədəfi İran və terrorçular arasında qarşıdurma yaratmaq idi ki, İran məcbur olub bu müharibəyə girsin və müharibə ilə İranın başını qatsınlar. Əgər İran Suriyanın parçalanmasına göz yumsasa, əvvəl öz müqəddəslərini əldən vermiş olacaq. İkinci məsələ isə Livan Hizbullah ilə əlaqəsi kəsiləcək və həmin vaxt düşmən Livan Hizbullahını rahat şəkildə məhv edə biləcəkdi. Elə əsas hədəfləri bu idi. Yəni Sufyanı ordusunu yaratmaq və 80 ölkədən olan təkfirçiləri bir yerdə toplamaq və İmaməddin zuhurunun qarşısını almaq. Şeyxlərin başını regionun xərçəngi olan İŞİT terror qruplaşması ilə olacaq müharibədə başını qatmaq istədilər. Və bu vaxt dərzində İsrail istəyirdi ki, asan bir şəkildə Süleyman peyğəmbər adına olan yalançı məbədini Məscidül Əqsa ünvanında Beytül Müqəddəsdə yerləşdirsin. Samirinin öküzünə Fələstin həmin müqəddəs torpaqlarda icra olunsun. Bu cirkin iş Siyonist yəhudilərin əsas hədəflərindən idi. Qasim Süleymani illər öncə düşmənin bu məntəqədə qərblilərin köməyi ilə Yeni bir məsələni cəryan yaradacağını başa düşmüşdü. İmam Xamneyə belə bir hadisənin baş vermə ehtimalı olacağını məlumat verdilər və nəhayət ehtimal verilən hadisə baş verdi. On illərdir ki başlar kəsilib qanlar töküldülər. Qadın qızları kəniz olaraq götürdülər və cəmaatın namuslarını yadellə düşmənlərə satdılar. Amma düşmən Allahın planını təxmin edə bilməmişdi. Çünki Suriya və İraqda olan müharibə Şiələrin xeyrinə oldu və hər iki ölkədə Şiələr qüdrətə çatdı. Düşmən ordusu demək olar ki, məhv edildi. Mike Pompeo, Amerikanın dövlət katibi Qasim Süleymaninin şahadətindən sonra çıxış edir. Benim nisbet be bari qabl ki inje buydum, çe karay kirdim az o moqe. و, و پرزیدنت ترامپ یکی از بزرگترین تروریست های ضد یهودی رو از صحنه جهان حذف کرد قاسم سلیمانی Siyonist rejimin mediyası Qasim Süleymanın şəhadətindən sonra elan edirlər ki, Süleymanın hədəfi bu idi. İmam Mehdi'nin gəlişi üçün şərait yaradılması, İmam Mehdi zuhur etməli və ümumdünya İslam hakimiyyəti qurulması. Buna görə də Süleymanın terror edilməli idi və onun terror edilməsinin əsas səbəbi elə bu idi. Bəli, Hacı Qasimin varlığı Siyonist rejimin öz çirkin hədəflərinə çatması üçün olduqca böyük mane və təhlükəli idi. Hazırkı əsminin komandirliyi ilə yaranan müqavimət cəfəsi bir neçə il sonra masonların regionunda yaratdıq yalançı Süfyanı ordusunu darmadağın etdi. Bu planı çox dəqiq hazırlamışdılar. Düşmən bu zəriyanı İslam mənbələri əsasında ərsiyə gətirmişdi. Deməli düşmən bizim əqidələrimiz əsasında addımlayır. Well, being beaten to death everywhere in africa in iraq in syria in afghanistan uh, it really is a it's a sad situation but there, the, you, we've never been able to beat anyone with air power so you're saying send in western ground troops then no ma'am i think back away from the whole thing the, the thing was ideal when uh, is was uh, advancing on baghdad because sunnis were killing shias that's exactly what we need the thing was ideal when uh, IS was uh, advancing on Baghdad because Sunnis were killing Shias. That's exactly what we need. We've proven that we're just militarily incompetent or that the military is so shackled by its political leaders that it can't defeat these people. But our best hope right now really is to get the Sunnis and the Shias fighting each other and let them bleed each other white. Our best hope right now really is to get the sunnis and the shias fighting each other and let them bleed each other white. İndi başa düşdünüz ki, Niyə Qasim Süleymani və ətrafındakı şəxslər uca Allahın və İmam Mehddin əzizi oldular? Hazqasım Süleymani və hərəm müdafiəçiləri məntəqədən böyük bir fitnə və terroru təmizlədilər. Qəhrəman general Qasım Süleymani Siyonist rejimin və masonların planlarını puc etdi və buna görə də İslam düşmənlərinin terroruna məruz qaldı. Əzizlər, düşmən bizim haqqımızda çox dəqiq məlumatlar toplamaqdadır və bizim etiqadımızın xırdalıqlarını bilir və tanıyırlar. Əmin olun ki, Siyonist düşmənlər böyük və dəyərli bir insanı şəhid etdilər. Amma bilin Süleymani və Süleymani kimlərin yolu davam edir. Çünki biz Şiəyik. İmam Hüseyn azadlığın və Tağut rejimlə mübarizənin bariz nümunəsidir və İmamın şüarı uca Allahdan başqasına bəndə olmamaqdır. Hacı Qasim həqiqətən də Allahın salih bəndəsi idi.